Salam aleykum hörmətli izləyicilər, kanalımıza hoş gəlmisiniz. Bugün sizlər üçün sabunsuz it bazarını gəlmişik. Burada olan itlərin qiymətini sizlər üçün maraqlanacağıq. İtlərimizə dəstəyi, kanala videolar bəyənməkdir. Maksimum dərəcədə videoları bəyənək. Yəni çoxumluq belə deyim, izləyirlər, kanala abunə olmurlar. Yəni zəhmət olmasa bizim əziyyətimizin qarşılığı olaraq kanala abunə olaq. Bizə də sizlər üçün gəlirik bura bazara. Bazardığımızda maksimum bütün heyvanları çəkməyə çalışırıq. Çoxumluq yazır ki, bəzi heyvanlar çəkilmir. İmkan vermeyen, bize heyvan icazə verməyən çəkə bilmirik. Yəni həmin adamlar çəkmirik. Kimlər də həyat çəkişləri istəyirsə, aşağıda nömrəmizi görürsüz hal-hazırda. Həmin nömrəyə əlaqə saxlaya bilərsiniz. İnşallah gəlib sizə həyatda it olsun, fərqli heyvanlar olsun, bizə belə məlumat verə biləcək insanlar lazımdır ki, həmin heyvanlar haqqında məlumat, öz saxladığı heyvanlar haqqında məlumat versin. İnşallah ki, sizə üçün qiymətləri maraqlanaq. Yaxşı. Nə tütüklərdir bunlar qardaş? Qurt basar. Qurt basar ləzzətlidirlər. Çox qəşəng. Allah deyən Allah. Neçə aylıq, neçə gün idi bunlar? Bir ay neçə gün idi, iki aylar olmayıbdı. Eşək dişilikləri? İkisi də dişidir. Dişidir, dişilər qalıb çox qəşəkdilər. Qiymətləri nədir bunların? 80. Bir dənəsi 80 manata. Nömrə deyə satmaq üçün? Nömrə 050 789 7107. Qatılar da döyüşdür. Atanası sizdədir bunların? Yəni göstərə bilərsiniz alınız ya. Gəlsə ora. Hə. Bu nədir parodası? Dağıstan alabayı. Dağıstan alabayı deyir qardaş. Erkəkdir. Neçə aylıqdır bu? 5 ayına təzə keçib. 5 ayına təzə keçibdi. Qiyməti nədir? 250 manata. Real alanı 200. Real alanı 200. Nömrə deyə satmaq üçün? Nömrəmiz 055 921 9240. İstəyən olsa da qazaqlasın. Çox rahat heyvandır. Peçinezlər. Çinez, iki dənə peçinezdir. Bir də balonkadır, Maltes balonka. Peçinezlərin qiymətləri, bir də yaşları. 6 aylıqdır, 9 aylıqdır. 9 aylıqdır. 150 manat, 200 manat. Erkək dişilikləri. Dişilik ikisi də. İkisi də dişidir. Bəli. Bu da erkəkdir, 9 aylıqdır. Balonka 9 aylıqdır, bəli. Erkəkdir. Bəli. Bunu yaxşı bir ailə lazım sahiblənsin. 100 manatadır. İstəyən olsa cüzi indirim deyirəm, yönləşmək olar. 050. Neçə nəzən içə dedin? 200-ə 150-yə doydu öbüsüdür. De, 050. 050, 888. 888. 864. 864. İstəyən olsa ləqə saxlasınlar. Bazar olsun. Nə kütüklərdir bunlar? Dağıstan. Dağıstan kütüklərdir. Bu onlardan böyükdür. Neçə aylıqdır bu? Bu 3-cü ayına girib. 3-cü ayına girib. Onlar 2-ci ayına giribdir. Erkək dişidir bu? Erkək. Erkəkdir. Bunun qiyməti nə idi? 200 manata. Diğerləri? Onların 1-200-1-250. 1-200-1-250-dir. Bir erkək, bir dişidir. Hə, 200. Erkək hansıdır? O izdəki boz. O boz erkəkdir, bu da dişidir. Atası, anası, qardaşları göstərə bilər sizlərə. Nömrəmizi deyək. 271.
Neçə ilə? 255-dir. 055, 271. 94, 54. 94, 54. İstəyən olsa əlaqə saxlasınlar. Akita erkəkdir. Neçə yaşı var bunun? 11 aylıqdır. Qiyməti nədir? 150 manat. 150 manat. Keçinizlə kolonkanı göstərdiyimiz nömrəyə aiddir. İstəyən olsa əlaqə saxlaya bilərlər. Pis deyil. Neçə aylıqdır bu pitbull? 4 aylıq. Erkəkdir, dişidir bu? Erkəkdir. Qiyməti nədir bunun? 150 manat. 150 manat qiymətdir. Onlar da sizindir. Onlar da sizindir. Bunlar nə kütüklərdir bax? 100 erkəkdir. 80 də dişidir. 100 erkəkdir, 80 dişidir. Nə kütüklərdir bunlar? Qurtbasarla çaparın qarışığıdır. Qurtbasarla çaparın qarışığıdır. Qəşəng. Nömrə deyəsən satmaq üçün? 099 301 0170. İstəyən olsa əlaqə saxlasınlar. Bunun anası sizdədir? Bəli, atası anası. Anası atası şəkillərini göstərə bilər. Qardaşdadır. Ünvan Mehtəbatdır. Bizi ona püsüklərdi. 4-dürə qoşuldu qaçdı. Qiymətləri nədir bunların? 30 man. 30 man. Erkək dişiləri? Erkəkdir. Üçü də erkəkdir? Bəli. Üçü də erkəkdir. Nömrə deyə satmaq üçün? 055 441 54 84. Bunun anahtarı sizdədir? Bizdədir. Göstərə bilərsiniz alıcıya. Bunlar neçə gündür, neçə aylıqdır bunlar? 1 aylıq. 1 aylıqdırlar. Anası da atasıdır bu? İkisi də eyni bu itdən. İkisi də eyni itdən. Yevropis qafta köçdüklərdir. Qəşəng çuşlarımız var. Qaldırmaq olar bunları bir görüntülüyə. Təmiz. 30 manatını 25-ə verərəm. Yaxşı, bəs eləyə, bəs eləyə, bəs eləyə. Təmiz. Bəs eləyə, bəs eləyə, qoqası. Erkək dişiləri bunları? Bir ay yarımlıq. İki də erkəkdir. Bir ay yarımlıqdılar. Qiymətləri nədir? 100 manat aşağı yeri var. 100 manat aşağı yeri var. Təmiz eyvanı. Onun satısı da? Coco Espanyeldir. Erkəkdir, dişidir? Erkəkdir. Erkəkdir. Bu da elə bir ay yarımlıqdır. Bir ay yarımlıqdır. Nömrə deyə satmaq üçün? Ha. De. Demək 055. 055. 575. 575. 0110. 0110. İstəyənlər salaqa saxlasın, Afrikalarda. Bu da həmin nömrəyə aiddir. Nədir bu parodası? Qafqaz çoban itidir. Qəşəkdir, super. Neçə yaş var bunun? 11 aylıqdır. 11 aylıqdır. 11 aylıqdır, erkəkdir. Qiyməti nədir, qardaş? 300 manat. Nömrə deyə satmaq üçün? 051. 051. 600. 600. 85-75. İstəyənlər olsa əlaqə saxlasınlar. Novxanı da. Ünvanda Novxanı da. Qanqal burası 2 gün önce 3 ay tamam olur. Erkəkdir, dişidir dayı bu. Erkəkdir. Qiyməti nədir be bunun? Qiyməti? 250. Bir durğuz da ayağa bir baxaq bir an zəhmət olmasa. İmkan varsa ya. Ha bu zincir gülbür. Ha. Böyüklüyü nə qədər olur böyüklərin? 90-95 sm. Belə deyəndə belə danadır da ayağı belə olur. 90-95 sm biraz red qallara görünür. Ya təmiz qanqal 95 qoldan. Yo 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 red qoldur o. Ha normalı 87-dir. Normalı. O başda olar o qol. Hacı, bu videoda bildirici təmiz qanqal bunlar dediklərə qədər o yeçəkdə də olmur. Dayanır. Olmur, olmur. 90-95-lər Lunor Red qaldı. Oyunun içərisində görsənməyən itdir. Bizdə deyirlər ancaq
Neyini cütləşdirirsən, cütləşdir, bak fil çıxsın. Malaklı böyük olabilir, malaklının boyu bu. Malaklı böyüksü, Anadolu çobanı dedi. Kanunlar o kadar ucu olmuş. Bizde burası ucuya üstünlüğü verirler. Mənim itim yaxşı satılsın. Satanlar da ancalıqlaşdırırlar bunu. Seleksiya ilə bu şey əmələ gəlir işte. İndi bu yeçədən də şir olacaq. Kangal şiri. Həqiqətən qəşəkdir. Ayaqları yaxından keçə ayaqları çox əladır. İstəyirsən dayıbın əhvalatını da desin asa necə olub, nətər olubdur. Aha. Dayıbın əhvalatını deyə bilərsən hardan gəlibdir. Buyur. Bunu mən Kərbəcərdə gətirmişəm. Bu alaşatası sizdədir. Dayı oradan gəl. Gəlirmiş yolda. Orada mən sürücü işləyirəm. Yaxşı damaq, qəşəkdir. Bazar olsun da. Bu nə, nədir bunun paradası? Valkadavdır. Erkəkdir. Neçə yaş var bunun? 11 aylıqdır. 11 aylıqdır. Qiyməti nədir? 300-ə. 300-ə. Dogo Argentino. Dişidir. 7 aylıqdır. Qiyməti nədir bunun? 300-ə? 300-ədir. Labrador neçədir? Labrador erkəkdir. Aha. Yasəmi. O Labrador neçə aylıqdır? 2 yaşı var. 2 yaşı var. Qiyməti nədir onun? 250 manat. 250 manat. Nömrə deyək. 055. 343 67-77 Göstərdim heyvanlar həmin nömrəyə aiddir. Yenə göstərdim. Yenə pudeldi. Dişidir. 1 yaşı var. 100 manata. Bu zvanoklar neçədir bax? Ya Tahir heyvana bax. Biri ay yarımlıq heyvanlardır. Ay yarımlıqlar. Verərəm 30 manata. 30 manata. Eçə dişiləri? Erkək bir dişidir. Həmin nömrəyə aiddir, dediyimiz nömrəyə. Bu nə idi bunun parodası? Kurtbasardı. Erkəkdir. Necə aylıq, necə yaş var idi bunun? 2 yaşı var. Dişi neçədir? Dişi bu, tibbi neçədir? Qiyməti nədir də bunun? 150-dir. 150 deyilir. Nömrə deyək. 055. 243 39-89. İstəyən olsa hala qazaqlasınlar. Hala. Bunun parodası nədir qardaş? Dağıstan sortudur, ləzzətlidir. Neçə yaş var bunun? Neçə yaş var? 1 yaş 2 aylıqdır, qəşəkdir. Qiyməti nədir? 300-ə dəyər. Nömrə deyək satmaq üçün? 051 681 1148 istəyən olsa hala qazaqlasın. Nemets kafçarka. Nemets kafçarka. Erkək dişidir. Dişidir. Nemets kafçarka deyil. Dişidir. 8 aylıqdır. Qiyməti nədir? Qiyməti? 200. 8 aylıqdır. Nömrə deyirsən? 070. 070. 711. 701. 02. 20. 20. İstəyən olsa hala qasaqlasınlar. Haski. Erkəkdir bu? Erkəkdir. Neçə yaş var? 2 yaş. 2 yaş var. Qiyməti nədir bunun? 20 manat. 20 manatdır. Nömrə deyirsən satmaq üçün? Nömrə deyirsən? Nömrə demir. Haski göstərimsə bazarda dəhşət dərəcəb haski çoxdur. Axtaranda var. 20-30 manat doludur. Gəl bazardan ala bilərsiniz belə deyim. Dişidir. Ay eçim. O birisi nədir bə? O da dişidir. O da dişidir. O da zvanoqdur. Bəli, bəli. Baladır. Balasıdır. Qiymətləri nədir bunların?
manat, o 100 manat. Ağ 100 manat, o 50 manat. Nömrəmizi deyək. 070 070 291 91 5 95 90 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 Bu kimin pitbull kimin? Ha pitbull neçədir? Erkəkdir, dişidir. O dişidir ya. Neçədir o? O adısa belə də, belə deyəydi. 150 zədir. 150 manat ha. Bu nədir bu? Bu belə cubuşkədir də, bu cubraşka gedir. Ev qaydır. Ev iti. Dişidir o da? Hə, dişidir. Onun qiyməti nədir? O adısa 80 manat. 80 manat. Nömrədə satmaq üçün? Bu YouTube-a şey satmaq. Hə. Nömrə deyəsiz satmaq üçün? Satmaq üçün hər idi, yəni 051 419 0589 İstəyən olsa da qazaqlasın. Sabunçu bazarından video bu qədər. Kanala abunə videoları bəyənməni unutmayın. Test olunan təşəkkürlər. İnşallah diğer videoları görüşməmidir.